Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri arasında atışma baş verib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyində bildirilib. Əvvəlcə qarşı tərəfin bir neçə sərxoş silahlısı digər yoldaşları ilə əlbəyaxa çıxıb, sonra onların olduqları yerdə partlayış müşahidə edilib. İlkin ehtimala görə atışma nəticəsində qarşı tərəfdən ölən və yaralılar var. Bildiririk ki, baş vermiş hadisəyə Azərbaycan ordusunun heç bir aidiyyəti yoxdur.